Bugünkü mövzumuz da orucu pozan səbəblər haqqındadır. Qısaca orucu pozanlara nəzər yetirsək, ilk olaraq yemək və içmək orucu pozan səbəblərdən, ikincisi cima, yəni cinsi əlaqə, üçüncüsü istimna, omonizm, dördüncüsü Allah, Peyğəmbər və onun canişinlərinin adından yalan bir söz söyləmək, beşincisi qatı tozu boğaza çatdırmaq, altıncısı bütövlükdə başı suya batırmaq, yedincisi süb azanına dək heyizli, nifaslı, cənabətli qalmaq, səkizinci axıcı şeylərlə qlizma imalə etmək və doqquzuncusu qaytarmaq, qusmaq, orucu batil edən səbəblər. Bu 9 səbəbi xülasə olaraq söylədik. Hər biri haqqında qısa etsək bu şəkildədir. Birincisi, yemək və içmək. Yemək və içməyin iki forması var. Bir dəfə oruc olan şəxs qəsdən yeyər içər, bir dəfə səhvən yeyər içər. Qəsdən yemək içmək orucu batil edir. İstər yediyi, içdiyi, adətən yeyiləsi, içiləsi şeylərdən olsun, ya adətən yeyiləsi, içiləsi şeylərdən olmasın. Məsələn, adətən biz çörək və suyu, çörək yiyib, su içərik. Qəsdən çörək yiyə, su içə, orucu batildir. Qəsdən adətən yeyilməyəsi və içilməyəsi işlərdə görmüş olsa, məsələn, neft adətən içilməz, torpaq adətən yeyilməz, neft içib torpaq yemiş olduğu halda belə orucu batildir. İkinci qism isə oruc olan şəxs bu işləri səhvən edir. Səhvən adətən yeyiləsi içiləsi olan ya adətən yeyiləsi içiləsi olmayan işləri gördüyü halda oruc tutanın orucu səhihdir, düzdür. O şeylər ki, yemək və içmək olmasa belə yemək və içməyin hökmünü daşıyır. İlk olaraq dişin dibində qalan xörək qırıntıları. Əgər oruc olan halda gün ərzi o çörək, xörək qırıntıları dişin dibindən xaric olduqda, əgər insan qəsdən onu udarsa, eləyə bilərdisə, o qırıntını çıxarsın, udmasın, qəsdən udarsa, həmin şəxsin orucu batildir. İkinci olaraq yemək və içməyin hökmündə olan sinə və burundan gələn axıntı. Əgər insanın sinə və burundan gələn o bəlğəm, sinə suyunu ağız boşluğuna gəldikdən sonra insan qəsdən udmuş olarsa, həmin şəxsin orucu batildir vacib ehtiyata əsasən. Ağız boşluğuna gəlmədən udulan surətdə oruc düzgün hesab olunur. Yemək və içməyin hökmündə olan üçüncü məsələ kimi yemək əvəzi olan ampullardan oruc halında istifadə eləmək. Bir para ampullar, vitaminlər vurdura ki, gün ərzi acmaya, susmaya, acma və susma əvəzləyən ampulları ehtiyata əsasən oruc halında istifadə etməməlidir. İki surətdə oruc olan şəxs eləyə bilər, orucunu açsın. İlk olaraq, əgər oruc halında ona elə bir susuzluq baş vermiş ki, əgər su içməsə, ölüm təhlükəsi var, ölümlə qarşılaşma ehtimalı varsa və adətən o susuzluğa insanlar tab gətirə bilməzsə, bu şəkildə eləyə bilər. Ölümdən xilas olacaq, qurtulacaq qədər su içsin. Əgər Ramazan aydısa, mübarək Ramazan ayının hörmətinə qalan müddəti məğrib azanına qədər orucu batil edən işlərdən özünü qorumalı və saxlamalı. Əgər mübarək Ramazan ayından başqa bir orucdursa, məsələn qəza, kəffarə, əhd, nəzr, and kimi oruclardırsa, məğrib azanına qədər qalan müddəti orucu batil edən işlərdən özünü qoruması lazım deyil. İkinci yer ki, icazə verilmiş insan orucunu aça bilər, əgər oruc halında insana zəiflik
baş vermiş olarsa, oruç halında zayıflığı ile elə bir zayıflığı, halsızlık ki, adeten ona insanlar dözə bilməz, dözülməz bir dərəcədə olan surətdə eləyə bilər orucun açsın. Və yemək içmə məsələsi ilə yanaşı bu məsələni də qeyd edək, əziz dinləyicilərimiz. Əgər bir ana orucluq ayında özü oruc olarkən öz balaca körpəsinə hər hansı bir xörəyi ağzında çiğniyərək öz körpəsinə vermək istədikdə, həmin ağzında çiğnədiyi körəyi boğazdan keçirməmə şərti ilə, udmama şərti ilə edə bilər ağzında çiğniyə, balaca körpəsinə, uşağına o xörəyi verə. Əgər ana öncədən bilmiş olsa ki, bu xörəyi ağzında çiğniyərkən boğazından keçəcək, udacaq, öncədən bildiyi şəkildə edə bilməz bu işi görsün. Orucu batil edən ikinci səbəb qeyd etdiyi cimadır, cinsi əlaqədir. Oruc halında bu işi görən kəsin orucu batildir. Üçüncüsü istimnadır. Əgər omonizm, insan bir iş görə oruc halında, oruc olduğu halda bir iş görə ki, ondan sperma xaric ola. Bu halda həmin şəxsin orucu batildir. Əgər ixtiyarsız olaraq xaric olsa insandan sperma oruc halında, orucu batil olmaz. Əgər insan bir iş görə ki, ixtiyarsız ondan məni xaric ola, həmin şəxsin orucu batildir. İnsan bilir, bu işin nəticəsində ondan sperma xaric olar və o işi görür, amma nəticədə ixtiyarsız olaraq çıxmasına baxmayaraq yenə batil. Batillik səbəbi onda ki, öncədən insan bunun nəticəsində bu işin baş verməsini bilirdi. Əgər bir insan oruc halında spermanın ondan xaric olma qəsdi ilə bir iş görsə, amma xaric olmadığı halda həmin şəxsin orucu düzgündür, həmin şəxsin orucu pozulmur. Əgər bir nəfər oruc halında bilir ki, gün ərzi yatmış olsa, yuxudan möhtəlim olacaq, yuxu vasitəsilə bundan sperma xaric olacaq, həmin şəxs eləyə bilər yatsın. Baxmayaraq ki, bilir, hətta oruc ola, yata və yuxu vasitəsilə ondan sperma xaric ola, həmin şəxsin orucu düzgündür. Və dördüncü orucu pozan səbəblərdən, Allah, Peyğəmbər və onun canişinlərinin adından yalan bir söz söyləməkdir. Əgər oruç tutan oruç halında sözlə, işarə ilə, yazı ilə Allah, Peyğəmbər və onun canişinləri adından qəsdən bir yalan nisbəti vermiş olsa, baxmayaraq ki, dərhal yalan söylədim desə və tövbə etsə belə həmin şəxsin orucu batildir. Vacib ehtiyata əsasən xanım Zəhra salamullahi əleyhanın və başqa peyğəmbərlərin canişinlərinin adından da yalan bir söz söyləmək orucu batil edər. Əgər bir şeyin insan Allahın, Peyğəmbərin və onun canişinlərinin sözünün olmasına əqidəsi var. Etiqadı budur ki, bu Allah sözü, Peyğəmbər və onun canişinlərinin sözüdür. Dedikdən sonra başa düşə bilə ki, bu elə bilirmiş ki, Allah, Peyğəmbər və onun canişinlərinin sözüdür. Əslində onların sözü deyil, yalan nisbəti verilmiş, bu halda həmin şəxsin orucu batil olmaz. Batil olmama səbəbi o baxımlandır ki, əziz tamaşaçılarımız, bu yalan nisbəti vermə qəsdi olmamış, əqidəsicə onun düz olduğunu bilmiş, amma dedikdən sonra yanlış olduğunu anlamış. Əgər bir nəfər bilə ki, Allah, Peyğəmbər və onun canişinlərinə yalan nisbəti vermək orucu batil edir, bir şeyi deyə yalan olduğunu bilərək və sonradan anlaya ki, başa düşə ki,
bu verdiyi nisbət yalan yox, doğruymuş. Bu elə bilirmiş yalan nisbətidir. Doğru olduğuna görə həmin şəxsin orucu batil olmaz, batil hesablanmaz. Əgər bir insan bir xəbərin doğru və yalan olduğunu bilmədiyi halda istəsə ki onu söyləsin, bu yollardan biri ilə, bu üç yoldan biri ilə söyləyə bilər. Vacib ehtiyata əsasən həmin şəxsin adından xəbər verməli. Kim ki ona demiş ya kimin adından oxumuş, yalan və doğru olduğunu bilmədiyi halda həmin şəxsin adından söyləməli ki, məsuliyyət də həmin şəxsin, o xəbər verənin boynunda qalsın deyə. İkincisi, hansı kitabdakı oxumuş, hansı kitabdakı oxumuş kim yazmış, həmin kitab nisbəti verilməsi ilə oruc halında insan eləyə bilər, həmin xəbəri, hədisi söyləsin. Və beşincisi, orucu batil edən səbəblərdən qatı tozun boğaza çatdırmaqdır. Qatı tozun boğaza çatması orucu pozmaz, çatdırılması orucu pozar. Beşinci pozucu səbəblərdən qatı tozun boğaza çatdırılmasıdır. Qatı toz boğaza çatdırılarsa orucu batil edər. İstər həmin toz yeyilməsi halal olan bir şeyin tozu olsun, məsələn, unun tozu ki, adətən un yeyilər, çörək pişirlər, istifadə edilər və ya adətən yeyilməyəsi bir şeyin tozu olsun, məsələn, torpağın, torpaq, qatı torpaq boğaza gedmiş olsa, toz gedmiş olsa. Oruç tutan gərək qatı buxardan da çəkinsin. O qatı buxarı udmaqla ki, ağız boşluğunda suya çevrilir və udulur. Belə bir halda insan qatı buxarı udmaqdan da ehtiyat etməli. Və eyni zamanda siqaretin, təmbəkinin tüstüsündən də oruç halda insan özünü qorumalı, ehtiyatını saxlamalı. Əgər bir nəfər oruc olduğunu unuda və yaxud diqqətsizlik edə, ixtiyarsız olaraq toz onun boğazına çatsa, həmin şəxsin orucu batil olmaz, həmin şəxsin orucu pozulmaz. Çünki ixtiyarsız olduğuna və ya oruc olduğunu unutduğunu nöqteyi nəzərdən. Altıncı orucu pozan səbəblərdən başı suya tamamilə batırmaq. Əgər bir nəfər oruc halında başını bütövlükdə suya batırarsa, həmin şəxsin orucu batil hesab olunur. Başı suya batırmağınsa iki qismi var. Oruc halında insan ya qəsdən başını suya batırar bütövlükdə, ya səhvən. Əgər oruc olduğunu bilən şəxs qəsdən başını bütövlükdə suya batıra, bədəni tamamilə sudan kənarda qalmasına baxmayaraq, həmin şəxsin orucu batil hesablanır. Əgər zorla, təziqlə bir nəfərin başını suya batıralar, həmin şəxsin orucu batil hesablanmır. Əgər onun malı ilə, canı ilə hədələyərək həmin şəxs öz ixtiyarı ilə orucu açdığına görə həmin şəxsin orucu batildir və bir gün qazasını tutmalı. Əgər səhvən bir nəfər oruc olduğunu unudaraq başını suya batıra, həmin şəxsin orucu düzdür, həmin şəxsin orucu batil olmur. Əgər ixtiyarsız olaraq suya yıxıldıqda, başı bütövlükdə suya batarkən, məsələn, bir çayın üzərindən körpü keçir, körpüdən ixtiyarsız olaraq yıxıla suya düşə, başı bütövlükdə suya bata, həmin şəxsin orucu pozulmur.